hazırda müharibə veteranları 80 manat müavinət alırlar. Bu 80 manat veteranlara kommunal xərclərinin ödənilməsi üçün verilir. Ölkədə nəqliyyat və kommunal sahədə qiymətlər artıb. Unikal.org xəbər verir ki, bunu Milli Məclisin deputatı Siyavuş Novruzov parlamentin bugün keçirilən iclasında əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklik layihəsinin ikinci oxunuşda müzakirəsi zamanı deyib. Ona görə təklif edirəm ki, müharibə veteranlarına kommunal ödənişlər üçün verilən müavinət 80 manatdan 130 manata qaldırılsa. Biz bununla 100 mindən çox şəxsin kommunal ehtiyacının artırılmasına nail ola bilərik, deputat vurğuladı.